Kim beni görür yolda, görür ki başı sağa gidir ha. Ne saklıyorlar, deyirler ki başı dik tut. O senin oğlundur, o halkın oğlu. Fuad Heydər Əliyev adına Ali Hərbi Məktəbdə oxuyub. Məktəbi qutarandan sonra TTM-də oxuyub bir il, yəni tədris təlim məktəbində. Ondan sonra onun təyinatının Sumqayıtda yerləşən en sayılı hərbi hissiyə veriblər. Leytinant zvaniyəsi ilə, rütbəsi ilə. Orada işləyəndən sonra öz könüllü olaraq İki il ne kadarsa böyle işledi, könüllü olarak cephe bölgesine raport diler Rusça. Raport yazdı ki oraya hizmet etmek için oraya gitmek istiyor. Yani işlediği dövrde, bu hizmet etlediği dövrde orada medalları var. Medalları alıp, dört tane medal alıp, büyük oğlum Rauf, Bağruv Rauf, kiçik oğlum da Bağruv Fuad idi. Bunların işlediği yerden həmişə yaxşı tərəflərini işlemişim. Müharibə bilirsiniz soyuq vaxtı, yani Kəlbəcərdə soyuq olan vaxtı idi. O öz əyninin kurtkasını çıxardı, vermişdi bir əskərə ki, mən özə bilirəm, yani mən burada neçə ildir xidmət edirəm, soyuğa davamlıyam. Amma bu təzə gəlib, bunun soyuğa davamı yoxdur. Vermişdi o uşağa. Müharibədə Fuadın ayağına kıçına güllə dəymişdi. Valla inan o hospitala getmədi. Dedi mən orada elə müharibədir də, yani hər şey ola bilər. O getmədi. Özü elə dava dərmanla beləsinə sağaltdıq. Göygöldə yaşayırdıq biz. Müharibə qutarandan sonra Kəlbəcərə köçdülər. Müharibə vaxtı da bir dəfə yaralanmışdı. Gücün yonu evə buraxmışdılar. Ayağından yaralmışdım. İnanın Allah'a, ben onun elinin içinden taşın iğneyle taşlar çıxardırdım. Eline, başına, her yerine girmişdi taşlar. Bir gün kaldı evde, sonra tensden yine qayıtdı. O kadar sevinirdim ki, odun alıp ondan, alıbdan sağ salama çıxdı geldi. Ben uşaq vaxtı da anamı itirmişim. Fuadı onun yerine koymuştum. O boşluğu ondan doldurmuştum ben. Vətən yolunda şəhid olmaq böyük şərəfdir. Böyük şərəfdir həm valideynlər üçün, həm üçün el üçün, obu üçün. Kim məni görür yolda, görür ki, başı sağa gidirəm. Məni saxlayırlar, deyirlər ki, başı dik tut. O sənin oğlundur, o xalqın oğludur. Sonuncu da elə 21-i buradan gedəndə evdə danışdı. Fuadım, onunla sonra danışa bilmədim. Mən ancaq onun videolarına bağlı danışıram, şəkillərinə bağlı danışıram. Her gün onun şekilleriyle danışıram ki, ay Fuad, sen bağları çok istiyordun. Sen bağları çok istiyordun bana, sen bağlarınsız kalabilmirdin. Her gün o geline deyirdi ki, onların videosunu bana at. O işte olurdu, görebilmirdi. Ayda bir defa gelirdi. Hüseyin 2 yaş, 4 aylık idi, danışabilmirdi. El hemşe dedi ki, ay mama, Hüseyin danışmır. Dedim bana, danışacağım. Dedi çoğumuza bir defa ata desin. Hüseyin ata demirdi. İnanınız ki Fuad'dan sonra Hüseyin ile bir dil açtı uşaq. Dil açtı, danıştı. Birdenbire her bir
serbest danışmaya başladı. Ancak Fuat atasözünü eşit bilmedi. Balaca kızım 6 aylık idi Fuat şehit olanda. Hiç bilmir ata neydi. Ancak şekillerden tanıyır ama büyüğü biraz da başa düşür. Hemşe deyir ki, mama ata niye gelmir deyirəm işte. Hemşe arzuluyor çünkü o kadar bağlıydı. Hem oğlum onu çok bağlıydı, hem de Fuat dəhşət çok istiyordu onu. Axırıncı dəfə yanvar ayının 26-25 idi ya neçə gəlirsə mənə zəng elədi. Mənim ad günümü təbrik elədi. Həmişə birinci o mənim ad günümü təbrik eləyirdi. Ondan sonra da bu hadisə baş verdi. Allah şəhidlərimizə, Allah şəhidlərimizə rəhmət eləsin. Məkanları uca, ruhları sağd olsun. Keçən mən aldığı jaketli, jün jaketli, mən onu əynimə geyinməmişəm. Təbrik eləndə dedi ki, ad günümü təbrik elədi, dedim ama hədiyyə almışam. Gələndə gətirəcək, onlar orada olanda. Fuad işdə idi, işdən zəng eləmişdi mənə, dedi ki, bir neçə günə aşağı düşməliyəm. Gələndə gətirəcəm hədiyyə. Gətir, hədiyyəmi də gətirib, amma mən o geyinə bilmirəm. Hamı deyir ki, yengine deyirəm, yox, Fuad almışdı, Fuad yoxdur. Mən o necə giyinim, əynimə. Giyinərdim, Fuad da baxardı, fəxr eləyərdim. Fuad yoxdur, mən o giyinə bilmirəm, qalıb orada. 28-ci günü mənə yazdı ki, o mesaj hələ də var. Dedi, mən elə bir yerə gedirəm ki, bir çətin yerdir də, birdən qayıtmaram, nəsə olar. Uşaqlar sən də Allaha əmanət. Bu sözü yazıb, dalıyıca da zəng eləyib. Mən onun zəngini görməmişəm. Başım qarşı oğlum görməmişəm. Mənə də deyirəm, bəlkə də nəsə son sözünü demək istəyirmiş. İşitmədim o soldağı sözünü. Mənim generalım şəhid olub. O da gələcəyim bir general idi. Mən ona həmişə generalım deyirdim. Fuat, sən mənim generalımsın. Yəni ki, hər dəfə mən işdən gələndə, gecəyə, gündüz işdən gələndə düşürəm onun yanında, fatihəsini verirəm. Həm də elə bir dayanıram, siqaret çəkirəm, elə bir ilə ki, onunla canlı söhbət edirəm.